Hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Kanalımıza xoş gəlmisiniz. Sabunçu rayon Maştağa yolunda, Maştağa qəsəbəsinin girişində Araz marketə və Kanal marketə yaxın məsafədə 4 sot torpaq sahəsində yeni bir həyət evi satışa çıxıb. Dəyərli kanal izləyicilərimiz, zəhmət olmasa videomuzu sona dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və zəhmət olmasa, kanalımıza dəstək üçün videomuzu bəyənməyi unutmayın. Ev öncədən qeyd etdiyim kimi 4 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Evin gördüyümüz kimi ətrafını tam gəzmək olur. Evin həyətinə girişdə sağ tərəfdə əkin əkmək üçün yer saxlanılıb. Evin fasadı ağlaydaşla üzlənib. Divarların hasarın rəngi isə zövqə uyğun rənglə vurulub. Təhvil veriləcək. Evin kommunal və kombi xətləri çəkilib, ev koridor sistemi ilə inşa olunub. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45-48 nömrəmiz ekranda da qeyd olunub. Və biz daxil oluruq evə. Ev öncədən də qeyd etdiyim kimi koridor sistemi ilə inşa olunub. Evin polu laminatdır. Evin ümumi kvadrat metri 140 kvadrat metrdir. Koridorun eni 1.90'dır. Girişdə koridorda sağ tərəfdə mətbəx yerləşir. Daxil olduq mətbəxə. Mətbəxin ölçüləri 4x4-ə, yəni 16 kvadrat metrdir. Gördüyümüz kimi kombi xətti çəkilib, hazırdır. Mətbəxin pəncərəsi həyətə baxır. Mətbəxdən sonra keçirik. Koridordan sonra solda zal yerləşir. Biz daxil oluruq zala. Zalın ölçüləri 6'nın 7'ye inşa olunub. Zal çox geniş ve ışıqlıdır. Həmçinin zalın da pəncərəsi həyətə baxır. Zaldan sonra keçdik uşaq otağına. Bura uşaq otağıdır. Uşaq otağının ölçüləri 4x4-ə inşa olunur. Uşaq otağından sonra keçirik yataq otağına. Bu otağın ölçüləri 5x5-ədir. Digər bir yataq otağı, bu otağın ölçüləri 4x5-ədir.
Değerli izleyicilerimiz, bu veya başka yalanlar için kanalımıza müracaat edebilirsiniz. Ve ben bir daha ilanımızı yenilemek istəyirəm. Sabunçu rayon Zabrat-Maştağa yolunda, Maştağa qəsəbəsinin girişində Araz Markete ve Kanal Markete yakın mesafede 4 sot torpaq sahəsində yeni bir həyət evi satışa çıxıb. Ev qeyd etdiyim kimi 4 sot torpaq sahəsində inşa olunub, 4 otaqlıdır, tam təmirlidir. Polu laminatdır. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48. Ev çox gözəl, məsləhətli bir evdir. Həqiqətən də yeni tikilidir və hal-hazırda yaşayış yoxdur. Və bizi izlədiyiniz üçün təşəkkür edirik. Əgər bu cür gözəl, keyfiyyətli, münasib qiymətə evlərin satışı barədə məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olub bildirişləri açıq saxlamağı unutmayın. Çünki bildirişlərin açıq olduğu halda yeni elanlar yerləşdirdiyimiz zaman sizə anında bildiriş gələcək.